Zabar bu dəqiqə pis vəziyyətdədir. O tutulanlar hamısı mənim evladımdır. Demək demirəm, bütün siyasi məhbuslar, bütün oğlumla yaşlı oğlanlarımdır. Necə deyim, onlardan da böyük mənim qardaşlarımdır. Mən də onların azadlığını istəyirəm. Tək onlar həbs deyil, biz özümüz də həbsik. 20 il oğluma eləyib işgəncə veribsən, nahaq yerə tutubsuz. Mən nə neft pulu yemişəm, nə uğurluq eləmişəm, nə əmlak yemişəm, nə əmlak dağıtmışam. Əmlakı yiyənlər, neftin pulun yiyənlər, oğlanları çöldə gəzir, bizimkilər içəridə gəzir. Mənim deməyim budur. İkinci budur ki, necə deyim ki, mənim elə bir talih orada incidirlər, Abbas da onun sağ qoludur. Esbisərini qapıda gətirib üzrə qoyublar, 2-3 aydır onlar üzrədirlər də. Abbas da orada incidirlər. Bu Abbası qolu bağla aparırlar, erməni gəlib ölkəmizi partlatmaq, erməni qolaçı aparırlar. Nəyə görə erməni xan kimi bizim türmələrdə yaşasın, yesin, içsin, erməni bunların düşmanıdır, bunlar düşmanların bizdən axtarırlar. Amma biz onların düşmanı deyilik, onların düşmanı ermənidir. Ta indi onlar bizim düşmanı. Biz millət birik, qanımız bir, canımız bir, necə deyim, dövlətimiz bir, öz torpağımızda, öz elimizdə, obamızda azad yaşaya bilməliyik. Bizi azad yaşamağa qoymurlar, oturublar bilmirik acdığımızın, susuzluğumuzun, türmüyə produq apardığımızın dərdini çəkək. Bilmirik gündə bunları döyməyin dərdini çəkək. Elə gün olub ki, Abbası döyüblər, Cabbarı döyəndə Abbas sözünü verib qabaqıya, Cabbarı ciyarı xəstədir, onun əvəzinə məni döyün. Hansı hakimiyyətdən deyirəm? Belə hakimiyyət olar. Mən neçə gündür yata bilmirəm, gecə gündüz bu xəstəliyi mənim oğluma necə tutublar, 20 il iş veriblər, elə bir 20 il mənə həbs veriblər, tək mənə yox, bütün övladlarıma veriblər. Bunu hansana götürər? Mən bunu götürə bilmirəm. Bu yuxarı başda oturanlar, Allah onları yox eləsin, yer üzündən balalarının qabağına, nəticələrin, kötü yüzələrini bizə verən işgəncəni onlar düzdür. Bəlkə də biz görməyəcək, onların övladları görsün. Mən deməyəm. Faktlardan danışır, hansı işgəncələr görürlər? Başlarına, başlar döyürlər, vururlar, durğuzurlar, qol qandallı aparırlar, qol qandallı bağlayırlar. Mən hansı işgəncələrdən, nə həkim çağırsan, nə həkim gətirirlər. Mən mətələm, gedirəm qızım xaça xaç qabil eləmir. Hara gedim? Gedirəm o şeyə qabil eləmir, axırı. O günü dağışı parka getirdik, o da qabil eləmədik. Biz kimə gedək? Bizim şikayətimiz Allahdır. Allah bunları yer üzündən götürür. Nə vaxt döyüblər, o faktları deyiblər. Görüş vaxtı olanda. Nə vaxt bu mehman hadisəsi başlayandan bəri kəftədə orada elə gedir. Görüş vaxtı 6 aydan 1-3 günlük görüşdür. Saatlarla gedib dayanırıq orada. Haçaq kefləri istəyirlər, neyinlər, onu da bıraxırlar. İşgəncə faktlarından danışında harasına vuruplar, necə vuruplar, nə vaxt vuruplar? Başına vuruplar, əli, qolu bağlı incidirlər də. Mən gözümlə də görməmişəm, amma deyib də, üstəlik məktub da şey eləyib. İndi necə deyim, deyə də bilmirəm axı.